Aleyküm selam. Galatasaray ad günün sade şekilde geçirmeyi, ad günü geçirmeyi olmaz kardeşler. Ad günü geçirmeyi olmaz. Sadece mehçe havaların birinde olabilir. Biraz orada yumuşak çıkıyor cevap. Öyle başa düşürler ki ben demişim ad günü geçirmiyorlar. Yok yok. Kardeşler bazıları mehçe dediler bunu. Özür bilirsiniz ki ben neçə illərdə elə ad günü Peyğəmbər sallar, sən ad günü düzgü deyil, mövlə edirlər, sufilər, tənqid edirlər. O ki qaldı başqalarına. Sadəcə ola bilməyəcə onda demişəm ki, məsələn o günü yemək pişirib, məsələn qadın öz əlindən oturub çörək yiyiblər. Mən ola bilsin cavab vermişəm ki, yiyə bilərsən çörəyi, burada bir şey yoxdur, adı günü kimi xoray pişirib, yeməyə oturub yemək. Amma qaldı ki, o günü qeyd eləmək ayrıca, onu yetirən sonra buna adət eləmək əlbəttə olmaz.